Qızlar, artıq yarpaq sezonu gəlib, hər kəs qışlıq yarpaq saxlayır. Mən də bankanın içərisində saxlayıram. Necə saxladığımı, təptəzə qalan vəziyyətdə necə saxladığımı sizinlə bölüşmək istədim. Yarpaqlarımızı zoğundan ayırırıq və belə üst-üstə yığırıq. Təmiz qapağımız, təmiz təzə qapağımız və təmiz bankamız olmalıdır. Belə 4 yerə qatlayıram, bankanın içərisinə doldururam. Siz də necə qatlayırsınızsa, ürəyiniz istəyən kimi qatlayıb bankanızı doldura bilərsiniz. Duzdan, sudan istifadə etmirəm. Sadəcə yarpaq bankaya doldururuq. Artıq yarpağımızı bankaya doldurduqdan sonra biraz salfetkadan belə qopardırıq. Yandırıb bu vəziyyətdə, baxın, yandırırıq və ağzını bağlayırıq. Bu vəziyyətdə qışa açanda yamyaşıl təptəzə yarpaqlar olur.